sırtılıb. Bu sözü heç kim demədi. Toylarda o qədər üz görüblər. İçkili vəziyyətdə sifarişlər, kimisə sponsorluğu naminə nə oyunlardan çıxıblar, sırtılıblar. Bu sözləri aparıcı Elçin Əlibəyli deyib. Onun sosial şəbəkədə yayılan səsi müzakirələrə səbəb olub. Əlibəyli şou biznes nümayəndələrini təqdir edib. Onların zərrə qədər hörməti yoxdur. Hörməti olan şou biznes nümayəndəsi var. Onlar sənət adamlarıdır. Onlara heç kim heç nə demir. Şou biznesdə sırtılanları siz yaxşı bilirsiniz. Onları sırtıldan da bizik. Toyda özümüzü idarə edə bilmirik. Toyda vəhşləşirik, quduzlaşırıq. Ona görə də konsert vermirik. Dombalaq açsın mənə maraqlı deyil. Müğənniləri sırtıldan biz özümüzük.